tarihin sınavından çıkan mübariz halkın adetleri. Çatmıyor. Kaynata çatmıyor. Çatmıyor diyor. Çattırın. Leyla ile Evyesi'nin sözü niye çep geldi? Vereceksiz oturum durum. Vermeyeceği şart içinde kesirem. O inatkarı dile tutabildi mi? Ben bilmiyorum. Bilmiyersen, biliyersen. Kız anasının gözyaşları. Biz gelirik. Yolumuz açık olsun ağlamayın. Ahıskalların kız beğenme adeti. Beğenmeseydiniz gitme. Yok beğenmesem niye gelirim? Enene bohçası. Gördük yine, hoş gördük. Necesiniz? Hoş gelmişim. Toyumuza hoş geldin. Sağ olun, var olun, sağ olun. Hayır işlere geley. Hoş gelmişim. Sen benim evim, sen unuttun bizdeki barabar yattık. Ekizlerin toyuna gelmiştin. Görün, çok köçmüşsün. Nasıl unutursun? Yaxşı, siz necesiniz? 5 il keçi, 5 ildi. Her il özümə borc bilirəm ki, bu tərəflere gəlim. Yenge hazırdı. Bir toyun çekeceğim hala, sen 6 uşağım var. Gördün, sözünün üstüne durdun. Sana geldin, sağ ol. Üç gelin olan evdi de. Ekizlerimiz neterdi? Yaxşıdır, ya, indi görürsünüz burada hamısını. Hamısı buraya gelecek. Gelecek. Siz onları gösterersiniz bana. Biz Saatlı'nın Qarayevki kəndindeyik. Bugün Ahaska toyu çekirik. Hazırda yenge bizi gözlürük ki, yox, yenge yox. Bəylə gedirik, yengenin arxasıyca. İndi biraz geciktik deyim mi? Zaten yenge de gözü geldi. He, gelip burada da indi. Hoş gelmişiz. Sağ olun, çok sağ olun. Hoş gelmişiz. Biz sen toybu çeymişik. Ekizlerden biri budur. Ne dersen? Sağ ol, şükür Allah. Allah hoşbaxt etsin. Her iki tarafı gözün aydın olsun. Hanım ve sobri kardeşim. Hoş gördük. Sağ olun, çok sağ olun. Sağ olun, çok sağ olun. Siz necəsiniz? Sağ olun, Allah kömür. Bunların dedesiyen bize gelmiş. Hiç değişmemişsin. O bir köşkü getdi ailesiyle, Türkiye'de yaşayır o. Ne be var? İki tane. Bundan da iki, ondan da iki. Ekiz de olurdu. Yok, ekiz de öyleler. Ekiz de öyleler yok. Kız oğlan? İkisi de kızdı. Dört. O da kızdı. Dört tane kız ne var? Ay maşallah. Adında Leyla koymaz mısın? Yok. Onda ben küstüm. Allah saklasın, bəxtlərini versin. Anasının adı Leyla'dır, öyle mi? Kızım, ne olsun? O bir nevenin adını koymak olardı. Kendimizin aksaklık hocamız. Sağ olun. Hoş gelmişsin. Necesin? Yaxşısan inşallah. Yaxşıyıq, sağ olun. Tekrar hoş gelmişsin. Çok sağ olun. Bayramda. Gecikdiyimiz için yenge özü gelip artık eve. Ama biz indi gedirik gelini götürme. Gelin hansı kentte? Yine yakında Xəlifəli deyilən qonşu kentte. Sabirabadın Xəlifəli. Bey haradadır? Bey gidip bəzənməyəm. Şəhərə gidip bəzənməyəm. Biz onu bir eve girək. Baxım eve. Buyurun, buyurun. Salamlar, yorulmayasınız, həmişə belə sərinlikdə dincələsiniz, yayda. Təzə gəlinin cehizdə. Bu da təzə gəlinin cehizdə. Sizdə 6 dənə oğlan idi, hə? 6 evladım var, 4 oğlan, 2 qızdır. İndi o gəlinlərin 3-ü də burada qalır, 4-üncünü də bura gətirdiniz. Ha, birini ayırdıq, sən gələndə 3 idi, birini ayırdıq, yenə 3-cü gəlin gəldi və yeri boş qalmadı. Heç razısınız o bir gəlinlərdən? Hamısından razıyam, Allah razı olsun. Sözlə qulaq asırlar, kömək eləyirlər sizə. Hə, onlar olmasa mən nə edərdim, nə təhər eləyərdim. Sağ olsunlar. Var olsunlar, bir dənə orada baxa. Gəl, qapını qıfıllamışsınız. Uşaqlar gidiyor. Bu da gəlimizin otağı. Gəlinimiz Ahaska Türklü yoxsa bizimkilərdəndir? Ahaska Türklərindəndir. Xəlifəlidə yaşayır da Ahaska Türkləri. Orada 3 ailə var. Yəni onlar da yerli olub. Oğullarınızdır? Yox, onu da gedə özü tapıb bəy. Necə tapıb? Qızı haradasa görmüşdü. Şəkilini göstərdi. Biz də bəyəndik ki, tutabdıq. Bəyənməsəydiniz getməz. Yok, beğenmesem niye gelirim? O alır o kızı, o yaşayacak, siz yaşamayacaksınız. Özü beğendi, dedi ki, he.
Mən də getdim, mən də bəyəndim. Gördüm. Evlərinə getdiniz, baxdınız. Gördüm. Evlərinə gedəndə nəyə fikir verdiniz ən çox? Evin səliqəsinə? Tərtib, tərbiyəsinə. Böyük kiçik hörmətinə şükür Allah, yaxşı ailədir. İnşallah yaxşı da olar. Bəzən rola girirlər də toy qabağı. O da olur. Sonra uşaq olandan sonra əsl üzləri çıxır. Ona o vaxt baxarıq. Gəlinlər bizdə yanılmadınız ki? Yox, yox. Şükür Allah, hamısı yaxşıdır. Lap yaxşı. Bu da gəlinimiz, hə? Hə, o deyil. Bu bacım da Samarqanddan toya gəldi Özbəkistan. Samarqanda gedirəm. Hoş geldin. Beraber götürük. Biz anana bohçası her vakit bakırız. Özbekistan'a sağ olun, var olun. Hoş gelmişiz. Bacımın toyuna gelmişim burada. Semerkent'ten ne getirdiniz? Semerkent'ten? Bir dünya selam getirmişim. Güzel güller kokularını getirmişim. Bereket getirmişim Azerbaycan'ımıza. Hanı? Güzel bacıma. Hanı görmürüm. Görürsünüz inşallah. İnşallah. Bu da... BBC'dir. Türkiye'den gelmişsin. Türkiye'den geldim. Arasında? Bursa'dan. Bursa'nı çok seviyorum. Olmuşam orada çok geçen şey. Allah ile oğlum da subaydır. Ona düğün yapan da gelirsiniz çağırırız. Kız tapmışsınız? Ha? Yok. Alakalı. Bu toyda bakarsınız da. İnşallah bir gün taparız ona da Allah ile. Çağırarsınız gelip orada çeker onu. İnşallah, inşallah. Ahıska türkülərində bir adət var ki, bəy getmir gəlin arxasınca, qaynata gedir tək. Bir də yengə ilə bərabər. Gedib gəlini götürüb gətirirlər bura. Siz də getmirsiniz. Yox, yox. Dolu çamadanla qız evinə gəlinin arxasıca gedir. Gördük. Allah mübarək eləsin. Qızımızı niyə ağlatdınız? Kör etmişsiniz qızımızı. Necəsən? Nətərsən? Adın nədir? Nailə. Ceyran? Nailə. Nailə. Hə, Nailə. Makyaj eləməmişsən. Bilmirsən ki, üstə dua atacaqlar. Tər aparacaq səni. Amma katxası yerindədir gəlinimizin. Qızılları yerində. Qəşən-qəşən. Barmaqlarında da. Xınadından olub deyəsən, hə? Bir dənə qızdır elə. Oğlan var? Hə, oğlanımız da var. Nə qədərdir? Bir dənə oğlandır. Gəlin gətirmişsin? Yox, 13 yaşındadır. Gəlimizin neçə yaşı var? Qoy özü desin də.
Sizdə adətdir ki, gəlin danışmamalıdır. Gəlinimizin 19 yaşı var. İnşallah yanvarda 19 olacaq. Kənd camadı niyə qızlarını tez ərə verir? Siz məbdən cavab deyin də. Gec verəndə deyirlər, qızı gec verirsən. Ona görə tez veririk. Başınızda nə edirsiniz? Yox. Sonra deməsinlər ki, filan kəsin qızı qarqı qaldı. Yox. Şəhərdə qızlar tanıyıram. 28 yaşı var, 30 yaşı var, 33 yaşı var, ərə getməyib. Elçiləri çox olur, axı birindən birinə verməliyik axı. Qapımızı neçə dəfə döydülər? 4-5 dəfə döydülər. Başqa adamlar. Biz kənddə oxutmayacaq, niyə edəcək bunu işlədəndən sonra? Yeruq get qaynatan evində işlədən. Heçimizdə bir ata evində işlədin onu, sonra göndərin. Yox, ana, ata evində işləməz. Hə, hansı rayonlardan elçilər gəldi? Onu deyəmək. Elə buradan, Sabirabaddan. Başqa-başqa, Saatlıdan, Sabirabaddan, Türkiyədən də istədilər. Qohumlar idi. Qohum da oldu, yad da oldu. Yəni öz-özdən idi, axıqallardan. Və niyə belə qərara gəldiniz ki, bu oğlana verəsiniz? Qismət. Xoşu gəldi oğlandan, özü razı oldu, özündən verdim. Axıqa türklərinin qəşən bir adəti var, əgər dəyişməmişsizsə. Başı açıq qızlara baxanda hamı bilir ki, subaydır. Bəli. Hə? Başı yarımçıq bağlıdırsa, demək ki, nişanlıdır ya da təzə gəlindir. Sağ olsun, bunlar Azərbaycan qonşularım da hamısı. Biz Azərbaycanlıların içində yaşırıq. Allah razı olsun hamısından. Toyumu, yola bunan qonşularımdır mənim. Yengəmiz gəlir. Yengə. Qızımızın yengəsi sizsiz, hə? Qızımızın yengəsi. Hamı çamadanınız? Çamadanım apardıq maşında. Dəyişəcəksiniz onu, yoxsa dəyişməyəcəksiniz? Yox, dəyişməyəcəksiniz. Orada açacaq. Mənə orada lazım olacaq deyənə çamadan apardıq maşında. Nə qoymuşuz kiçinə? Yer yenti. Hə, yemək içmək. Demək, oğlanın yengəsi bayırda gözləyir. Qızımızın yengəsi gəlinimizi qapıya qədər oğlanın yengəsinə təhvil verəcək, hə? Yox, mən də gedəcəm yanında. Onda adət ənənəmiz olacaq. Gedəcək qızın üçün. Bərabər gedəcək. Nənəmizdir. Xoş gördük, nənə. Bir də bu oturub durmaq var ha. Siz uşaq vaxtından qızlarınızı öyrədirsiniz də bunu. Yoxsa özləri görürlər? Özləri görürlər. Amma sonra siz onun öz toyunda deyirsiniz, bax oturdur ha, yadından çıxmasın. Ya, onu deyir o. Narazı deyilsiniz o adətə görə? Yox, yox, narazı deyilir. Sonra gəlin deyir ki, bir həftə qılçalarım ağrıyır. Bizim laf adətimiz o. Elə oturub durmayanda deyirik ki, niyə oturub durmadın deyirik. Özünüz oturub durmuşsunuz axı, istəyirsiniz ki, gələnlər də otursun dersin. Ya, onun üçün. Elə istəyirəm. Elə durmasa olmaz, elə təmənnə olmaz. Elə oturub dursun. Xanım kızımıza bir də bu görcək gələrlərimizə. Görcək gələrlərimizə. Ya, çox sağ olsun. Biz də oturub duranda da para verir, pul verirlər də. Bugün yox, sabah oturub. Sabah verəcəyik, sabah. Əli boş. Sən də oturub dura da təmən alaram. Verəcəksiniz, oturum durum. Verməyəcək, şərt üçün də kəsirəm. Sən vermədin? Yox, şərt üçün də kəsmədi. Mən oturub duram, verəsinizsə oturum durum. Yanımızda indi yoxdur deyir. Kimin ağrıyır canı? İçilən çay doğma olmalıdır. Xoş ətir və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə üçün. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qapılsan, çay, çay, çay.
Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsə, məhz Dolce Shine-lə istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Gəlimiz getmədən öncə ağ birçəklərin qarşısına çıxacaq. Gəlin ayağına bax, belə yaylıq, qırmızı yaylıq salınır. İçindəki pulu yengəyə çatır. Yaylığına. Hansı qızıq yengəsinə? İçində pul var, ha. Bir baxım şərbətlərə. Oğlan evinə verəcək şərbətləri. Oğlan evi götürüb içməlidir. Biz qız eviyi, oğlan evi gəlsin içsin. Siz oğlan evisiniz. Hə, hə. Pul qoymazsam əvəzinə. Oğlan evi kimdir burada? Biz. Pulsuz deyil, ha, pullandı. Pullandı. Yo, mən qız eviyəm. Kaftandır. Bu parça değil. Dondu. Yengeye versin, yenge evvelce pul verecek. Yenge kaftan kıymetini bilir. Kaftan götür. Evden çıkmadan önce mütləq şəkildə qız uşağı tərəfindən gəlin ağzına xına vurulur. Əvəzdə yengə pul verməli. Simvolik olaraq saçı daranır. Ona da şirinlik və bu da bunların adətli ki, qırmızı şalı mütləq şəkildə qızın başına örtülür. Və salam, oğlan evinə aparlandı, heç kəs onun üzünü görməyəcək. Gülə, gülə, gül hanım, gəl otur mənim canım, sənsin mənim dermanım, ləhəcanım, həcanım. Gəlimizin beli bağlanır qardaş tərəfindən. Gəl otur mənim canım, sənsin mənim dermanım, ləhəcanım. Çakmıyı desene. Möhkem de eşitlenmeyi. Möhkem de kaynata eşitmeyi. Çatmıyı. Kaynata çatmıyı. Çatmıyı diye. Çattırın. Çatır mı? Möhkem de çattı dedik ya. Çattı. Sen git ablaya bağlarım. Güle güle gül hanım. Gel otur ben. Bu şalın altından artık hiç kesi görmür. Ama yenge onun kolundan tutup her defa gelene işare eləmək üçün kolunu bak böyle sıkır ki otursun. Siz bibiydi de anaya çatmır bu. Bibiye çat, onu da mənə çatsın. Thank you.
Gəlinimizin bayaq oturduğu stolda, gəlin gedəndən sonra anası oturacaq. Gəlin gözdən itənə qədər anası o stolda oturacaq. İşte mi? Gəlinin oturduğu stolda anası oturur. Niyə? Getdiği yerində ağır otursun deyə, bəxtli olsun deyə. Allah kızınızı xoşbəxt eləsin. Həmişə o kənddən onun şad xəbərlərini eşidəsiniz inşallah. Öpürük sizi, biz gedirik. Yolumuz açıq olsun, ağlamayın. Şimdi de döktüm gidiyorum. Bala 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 bayalım. Şimdi de döktüm gidiyorum. Bala bala bala. Rabbil alemin dualarımızın kabulü için Allah rızası için elinizi Fatiha. Hafızı helal edin. Allah helal olsun. Hediye verirsiniz. Evet. Mütləq şəkildə danağın qulağını kəsəcəksiniz. Nişan verir ki, bu danaq bu gəlinindir. Nişan vuracaq o qayınlarıdır. Qulağını kəsəcəksiniz, nişan
məsələyə, qaynata icazə verməlidir gəlinimizə, otursun. Yuxarı çıxın, oturun qız. Yuxarı çıxıb oturmalıdır. Hoş gəlmişsin, sağ ol, gəlinimizi gətir. Gəlini niyə belə yorursunuz? Oturdur, oturdur. Hoş gəlmişsən. Sonra qaynana qaynata hörmət edir. Belə yorulmazdan gəlsə etməzdi sonra. Sizin toyda da sizi çox oturub durğuzdular. O hamısının günahkarı o yengədir. Tutur qolunu belə çimdikləyir, oturdur. Hə, hə, o adətimiz elədir bizim. Leyla, hoş gəlmişsən. Çox sağ ol. Elə həmişə siz gələsiniz, toylarımızda olasınız. Bizim şenlikcə söyləyirəm. Allah xeyirli uğurlu etsin. Hər qədəmin sənin xeyirli olsun inşallah. Ağızqalar qəşən bayatlar bilir. Hə, bilir. Armud dalda dallanır, yerə düşsə ballanır. Həb ki, oğlan beyq olsa, yenə qıza yalvarır. Bilin də sən. Ben bilmir. Bilmirsən, bilirsən. De. Valla ben bilmirəm. De, birin de. Hoş gəlmişsiniz. Qardaşım, yengəm, gözünüz aydın olsun, xeyirli uğurlu olsun, xoşbəxt olsunlar. Qaynata gəldi, xoş gəldi. Qardaşım, gözünüz aydın olsun. Qaynatay olma. Uğurlu qızlı olsunlar. Xoş gəldiniz. Qədəmləri xeyirli olsun. Qədəmləri xeyirli olsun. Bütün malım, dövlətim, hər şeyim buna qurban. Evdə 3 dənə gəlin də var bundan başqa. Dəqiq olsun, dəqiq. Bir dənə bu hədiyəmə dəyməsinlər, hamısı bunun olsun. Bax, gəlinləri çıxılmaz vəziyyətdə qoydun. Hərəsi deyəcək, qaynata mən gələndə də deyib, evim eşiyim sənə qurban, buna da demsən. Hamısına eyni sözü demsən. Üç gəlin hələ savaşmıyor. İndiki mi dolanım? İndi belə də dördüncü dən olaraq yer. İndi heç nə vermirsiniz, sizə adət yoxdur. Dana veririz də, bir dənə dana veririz. Bəsdir, sağ olun. Eyvallah, sağ olun. Bir dənə dana bəsdir. Hə, otursun. Otur. Siz getməlisiniz. Hələ, sənin toyunda da sənin üçün işləyirdilər. İndi də sən işləyirsən. Bu bizim buğlamamızdır. Yaşı deyil, sizin aşıdan verəcəm. Azərbaycanlı aşıdır. Qarası ilə. Xoş gəlmişsiniz, həmçə toylara gələsiniz. Yemək siz bişirmişsiniz, yoxsa xanım bişirmişsiniz? Mən bişirmişəm, bunlar da mənə gəldi, kömək eləyirlər. Qız, bu sizindir amma bizim gəlinimiz. Bu, qormadır. Türkülərin gəlinidir. Yoldaşı Azqa türküdür. Nəcə, bazqalılar başqa yerdən qız alır. Gəl, gəl, mən işitdim ki, vermirlər, almırlar. Yeri yerlərdə, alı yerlərdə. Bizim qovurmalarımız, bol-bol toyda qovurma var. Aş qazanımız, dolu-dolu. Mən özbək aşı dedim, gəldim. Bura siz bizim aşdan bişirmişsiniz. Burada belə bişirirlər. Özbək aşı bişirirdilər sizdə toylarda. Mən həmişə gəlib özbək aşı... Canım sağ olsun, sən mənim oğlumun toyuna qarışsın, mən onu da özbək aşı bişirəcəm. Yaxşı, gözləyək. O nədir bəs? Bu da elə, bayaq qiymətdir. Bəs aşı nə ilə verirsiniz? Ət var da içində. Var, var. Əti də var. Çünki bizdə Azərbaycan sayağı qorumada əti olur, şabalıda olur. Hər şeysi var içində, bax. Əla. Xoş gördük usta. Xoş gəlmişsiniz. Siz bizimkilərdənsiniz. Allah mübarək eləsin. Bəli, bəli. Sağ olun. Elə ancaq lülə ilə toyuqdur. Bəli, ancaq lülə ilə toyuqdur. Mangal yeməyi ancaq lülə ilə toyuqdur. Siz bunların qohumları deyilsiniz amma. Yox, sifarişlə gəlmişsiniz. Yerli adamıq. Sifarişlə gəlmişsiniz. Elə pulla gəlmiş. Tanış kimi sevir, tanış. Pulla gəlmiş. Üstə açıq aydındır ki, hə, pulla. Havayın da heç kəs heç görmür. Bax, bu da bizim kültürlərdir, bax, yerlilərə vermişik. Hə. Şərbətinə, qoyla, ənənəyinə vermişik.
Bizim oğlana verdik. Azerbaycanlıya verdik. Bacımızın kızı. Harada yaşıyordu? Bu mu? Edigün'de yaşıyordu. Yok, oğlan araldı. Oranda şey, neredir köz? Rüstemkent. Sabirabad'ın Rüstemkent'i. Onu işitmemiştim birinci de. Orayı yoktur, o yeryüzünde o adı yoktur. Özleri koyuplar o adı, o kendi. Onu bilmirəm. Sen oraya necə keçdin be? Ne bileyim, öyle bir ki, orada torpaqlarımız vardı, orada gördü, biz oraya gitmiştik. Sizinkiler de verdiler. Verdiler. Yok, çok da güzel alem var. Allah hoşbəxt eləsin. Artık hoş bizim biz tərəfdənsən sən. Necə belə toylar çəkəsiniz, Allah sizlər də ulaşsın. Allah sizləri görmək istəyirdim, gördüm də. Görsən kismət. Çox şad olduq sizi görüb, Allahın adı. Çox sağ olun. Siz sağ olun. Gəldiyinizə görə təşəkkür edirəm. Allah razı olsun çok sizdən. Vallahi. Siz sağ olun ki, bizi xeyir işlərinizdə hər zaman görmək istəyirsiniz. Sağ olun. Kimin ağrıyır canı? İçilən çay doğma olmalıdır. Xoş əti və rahatlıq verməlidir. Min bir dərdin dərmanı çay, çay, çay. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə için. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qapılsan çay, çay, çay. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsə, məhz Dolce Shine-lə istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Bu adət Asika türklərinin olmazsa olmazlarından biridir ki, kişilər ayrı oturur, xanımlar ayrı oturur. Kişilər hazırda mağarda, xanımlar isə bax bu bağçada, bu bağın kölgəsində, ağacların kölgəsində, ən sərin yerdə. Toydur, toydur, toydur bu gün, əylənsin qonaqlar. Hamı bu gün arzu desin, dilə gəlsin arzular. Toydur, toydur, toydur bu gün, sevinsin qonaqlar. Hamı deyib gülsün bu gün, olsun belə. Tamaşaçılarımız artık bilirlər, Azərbaycan türklərinin bəzi adətləri var, fərqli adətləri var. O adətlərdən biri bu, gəlini gələn qonaqlarının üzünə çıxarmaqdır. Həngamə bundan sonra başlayır. Bax, mağarda artıq yedilər, mağarı belə yığışdırıb səliqəyə saldılar. Ətrafda ancaq xanım var. İzləmək istəyən kişilər isə kənardan izləyirlər. Əsil həngamə bundan sonra başlayır. Elçin, ilk dəfədə deyərsən, Ahıska toyunda iştirak edirsən, hə? Maraqlı gəlirsən.
olar inşallah. Necəsən bəy? Sağ ol, sağ ol, yaxşıyam. Niyə belə səssizsən? Sənin toyundur. Nə bilim, həyəcan. Deyiblər danışmayasan, oynamayasan. Yo, deməyiblər. Həyəcan. Nə iş görsən bu kənddə? Burada traktor sürürəm. Traktor sürürsən. Təsərrüfatla məşğul olsun, evet. Da ailəlikcə. Hə. Evet. İndi sizin qəşəng adətiniz olacaq. Gəlinin dilini kəsək, yoxsa... İnsan nə deyil? Yani sən kəsəcəksən? Bəli. Hiss olunur. Qəssab döyürsən? Yox. Hanım nənələr, xanım bacılar, xanım bibilər, gəlin dilini mi kəsərsən, insan nə? Gel bir ver.
bizim verişimizin baş sponsoru değişmez olarak kalır Azərçaydır ve Azərçayın da bizim gəlimizə hədiyələri var. Bak bu geçen çaylardan lezzetli pürrenkli çaylar demliyersen hem beyimiz hem gelinler hem kaynana hem kaynata içerler geçen geçen temenniye gördü çok sağ ol gelin. Sağ olun. Sağ olun. Leyla kızımızı televizyonlarda görüyordum, ekranlarda. İndi canlı canlı gördüm. Allah'a şükür canlı gördüm. Maşallah. Televizyondan da çok güzel göçak. Var olun. Kimese salam da göndermek istiyordum. Salam gönderiyorum. Onda oğlum, oğumlarım Kirman, İsmail. Türkiye'deki bacilerim Gülistan, Gülbayaz, kardeşlerim. Beş kardeşi var, hepsine selam ederim. Oğumlarımıza selamlar. Gelin beleliyek de onda. Dünyanın harasında Ahıska Türkleri yaşıyorsa buradan onların hamısını selamlar. Selamlarımızı.